sevmədiyiniz nazir və məmurlar varmı? Sevmədiyimiz yoxdur. O mənə qəsd qərəz ilə olmayıb, amma işlərini görə bilməyənlər var da. İşlərini görə bilməyənlər. Hansılardır? Hansılardır? Hamısı səhlənkarlıq eləyir. Yəni, dövlətin başçısından istifadə eləyən də var. Səhlənkarlıq eləyən də var. Bəs bu məmurlara kim nəzarət eləməlidir? Məmurlara dövlət başçısı nəzarət eləməlidir. Yeni kadrlar yaratmalıdır. Hərəsinin yanına təyin eləməlidir yeni kadrları. Şubu, o həmin yeni kadrlar onlara nəzarət eləsin və dövlət başçısına məlumat versin. Bəs parlamentdə sevmədiyiniz deputatlar var? Hamısı dəyişməlidir. Hamısı? Niyə? Fikirləşirəm, dəyişirik onlarda ölkədə. Sizcə deputatları xalq seçib? Arada, hə. Həmişə yox, arada. Elə hamısı. Hamısını sevirsiniz, yoxsa sevmirsiniz? Sevmirəm. Niyə? Ona görə ki, bir dənə zavod açmırlar, bir dənə iş yeri açmırlar ki, yeri işləyək. Qalmış qavara. Necə yaşayırsınız, necə dolanırsınız? Deyə diləmçiliklə. İş üçün müraciət eləmişsiniz haralarasa? Hara müraciət eləyəsən? Məşğulluq idarəsi var, müraciət eləmişsiniz heç? Sənə ora götürən var. Orada pulla götürürlər də. Siz pulsuz götürürlər. Götürmürlər də amma. Götürmürlər. Başqa haralara müraciət etmişsiniz? Hara var ki. Hara var. De görüm. Polisə gedəcəm. Yoxsa həkim olacağım. Ondan da oxumalıyam da. Sizə nə deyirlər? Səbəb kimi nə deyirlər işə götürmürlər? Səbəb nədir ki? Burada dövlətdə nə var? Bir dənə polisdir, bir də hökumət şey həkimdir. Başqa sənət var. O müəllim də pulla yeyib gələsən, nə gərək onu da oxuyasan, nə ilə sütdə oxuyasan. Bəs deputatlar necə? Sevmədiyiniz deputat var parlamentdə? Demirəm Allah, heç biri. Heç biri. Onlar nə ilə gəliblər? Onlar hamısı pulla gəliblər də. Hamısı elə olub da. Elə olmasa şey, dövlət adamı olsaydısa, yaxşı məmur olsaydısa, bir dənə zavoddan, nəyim, fabrikadan, zaddan bir dənə açardı ki, biz işləyərdik orada, fəaliyyətçilik eləyərdik. Yox. Hamısını sevirsiniz? Hamısını. Bəs prezident qoyub onları, znaçıq, yaxşıdırlar. Bəs parlamentdə sevmədiniz deputatlar var? Parlament belədir ki, bəzi belə zakonları çıxardırlar ki, insanlara uyğun deyil. Mən nə deyim, valla? Dövlət işçiyəm, necə deyəmərəm. Dövlət işçisi olduğunuza görə deyəm. Amma var. Var. Çoxdur, haqsızlıq çoxdur. Haqsızlıq çoxdur. Bəs niyə susursunuz? Susuram ona görə ki, o işimi də əlimdən alarlar, vabşi acından ölərəm evdə. Hökumətdə sevmədiyim nazir və məmurlar, valla elə baxıram, öyle elə sevmədiklərim yavaş-yavaş çıxır aradan. Aynen. Amma o yaşlıların heç görür. Mən istəyirəm ki, elə, bax, bu son islahatlar kimi elə cavanlar gəlsin. Biraz cavanlarda iş qabiliyyəti də, daha da geçsin. Vallahi. Amma sevməyiniz, bizim məmurları, ümumiyyətlə, Azərbaycanda heç, mən ictimaiyyət çox oluram, əhali içində heç biri sevmir. Bəs o köhnə, amma təzələrdən demirəm, ha, köhnələrdən. Təzələri zaman göstərəcək deyirsiniz. Bax, təzələrdən məsələn, mən gözləyirəm yaxşı, məsələn, Sahil Babayev yaxşı, bax, gələndən elə bil ki, bir irəlləyiş var. Aslında mən aşağı təbəq adamları götürürəm, özüm kimləri. O İnam Kərimovdur, kənd təsərrüfatında baxıram, yaxşı işləri var, işləyir. Bəs parlamentdə necə? Sevmədiyiniz millət vəkili, deputatlar var mı? Millət vəkilləri qadanalım. Millət vəkilləri orada heç birini sevmirəm. Niyə? Ona görə ki, onlar xalq tərəfindən seçilib, xalqa heç birinin bir köməyi dəymir. Heç birinin. Demirəm, ha, var işlərində. Mən onların hamısını sadalaya bilmərəm. Mənim bu cəhətdə 60 yaşım var. Bu elmi savadım da bir o qədər yoxdur. Amma onlar xalq üçün heç nə eləmirlər. Ora gəliblər ancaq nə yoluna, ancaq hökumətə işləyirlər. Nə bilim, valla, nazirləri tanımlar, mən görməmişəm. Hə, bilmirəm. Ümumiyyətlə, bəs deputatlar parlamentdə? Sevmədiniz deputatlar var? Deputatın çoxsu sevmədi. Çoxsu, hə. Niyə? Elə. Niyə sevmirsiniz? Sevmədim. Ümumiyyətlə, necə yaşayırsınız, necə dolanırsınız? Bir vətəndaş kimi razısınız hər şeydən?
vətəndaş kimi razıyam bu işimdən, amma çətin işdir. Çətindir. Nə qədər maaş alırsınız? 382 var. Qanı edirsiniz? Yox. Ailədə neçə nəfərsiniz? Hə? Ailədə neçə nəfərsiniz? 4 nəfər. 4 nəfər. Tək siz işləyirsiniz, yoxsa başqa? Yox, qızın kürəkəni də işləyir, mən də işləyirəm. O deputatlar deyir ki, ona görə sən bilən ki, olar mən. Niyə? Deyir ki, sabah-sabah gedirlər, deyir işə, saat 12, saat 2-də gəlirlər evlərinə. Amma yalandır. Sabah-sabah 4-də, 5-də gəlirlər işə, axşam saat 5-də gedirlər. 12 saat. 12 saat. 12 saat. 12 saatda 382 maaş alırsınız. Bax, niyə elə deyirlər? Ona görə. Adam yalan danışmaq heç vaxt. Heç birisindən xoş sevmirəm. Niyə? Elə ona görə ki, xalqın, deyim ki, günü güzaranına baxmırlar, eləmirlər. Hər hansı bir idarə müəssisəyə yaxınlaşırsan, get-gələ salırlar belə bu qədər. Bəs parlamentdə necə? Sevmədiyiniz deputatlar var? Elə o parlamentdə elə hamısı elə sevmədiyimiz deputatlar var. Niyə sevmirsiniz? Sən canım. Sevmirəm, amma. Niyə sevmirsiniz? Nə deyim sən, ayıqıl? Elə şeylər var, lazım deyil, demək. Bəs parlamentdə deputatlar, sevmədiyiniz deputatlar var? Yox, özlər işləyirlər də. Siz yaşadığınız ərazidəki deputatı tanıyırsınız heç? Maraqlanır sessizlərlə. Yaxşıdır hər şey. Məncə yaxşıdır. Normaldır hər şeydir. Bəs hər şey yaxşıdırsa, niyə sevmirsiniz? Və yaxud da demirsiniz. Fikrinizi ifadə eləmirsiniz. Nə deyim, oğul? Məncə, heç lazım deyil. Lazım bilmirəm. Yoxdur, mən elə adam yox. Bütün nazir mənəmləri sevirsiniz. Hamısını sevirəm. Mən deyim ki, özüm hökumət işində işləyirəm. Və hamısını da sevməliyəm. Sevmədiyiniz, xalqa xidmət göstərməyən məmuru belə sevməlisiniz, yoxsa necə? Hə. Çətinlik çəkirəm. Çünki mənim onlarla elə bir əlaqəm yoxdur. Kimisə tanımaq üçün gərək qəbulunda olasan ki, soruşasan ki, bu işi eləyə bilər, bilməz. Mənim xoşuma gəlməyə indi bilirsiniz nədir? Sakitçilikdir. Gedirlər, pozurlar, hay-küy yaradırlar. Bax, xoşum gəlməyən odur. Nə vaxt? Onların da bəxti gətirər, vaxtı çatar. Seçkiyə gedərlər, seçilərlər. Siz müxalifətin mitingin nəzərdə tutursunuz? Hə, onu. Yəni, elə bir şey olmasın da, deyirəm. Sizcə müxalifət niyə miting təyin edir? Səbəb nədir? Cürbəcürə şeylər deyirlər. Ay, xaricdən bunlar maliyyələşirlər. Nə bilim mən, belə şeylər olur. Yəqin ki, müxalifətin gücü hələ çox zəifdir. Çox zəifdir. Hakimiyyət istəyirlər. Hakimiyyət istəyirlər. Bu boyda əziyyət çəkib nəyə bilərlər? Bəs mitingə gələn vətəndaşlar, ki, problemli vətəndaşlar, onlar niyə gəlirlər biz? Onlar da ümitsiz insanlardır da. Gəlirlər ki, bəlkə əsər var, bəlkə də qaytardılar. Oxumusuz əsəri. Bəlkə də nəsə oldu. Bəs, amma indiki zamanədə bu güclü hökumətlə çətin. Bəs həmin o sadə vətəndaşlar ki, var problemli, onlar mitingə gəlirlər, ümidi müxalifətdə axtarırlar, belə deyək. Bəs niyə iqtidarda axtarmırlar? İqtidarda axtaranlar oturub sakitcə işlərini görürlər. Amma məsələn 5000, 10000 laf tutaq ki da adam gəlirsə, o safsim çarəsiz insanlardır, işsizlərdir. Bəs iqtidar hər bir vətəndaşın yanında olmalıdır. Olmalıdır. Vallah çətin sualdır. Deputatlar necə? Sevmədiniz deputatlar varmı? Var. Var. Adlarını bilmirəm, var. 5 il orada oturub heç bir iş görməyənlər var. Amma siz özünüz öz yaşadığınız ərazidəki deputatı tanıyırsınızmı? Tanıyıram. Hüseyin Bala Mirələmovdur. Çox dedikcə belə xalqa yaxın adamdır. Bizim həyətimizdə şadlıq evi var idi. Çox pis gündə idi. Keçən seçkisində o oranı öz şəxsi pulu ilə gəldi təmir elədi. Getdi müraciət elədik. Seçki qabağı idi. Gəldi təmir elədi. Cəmaat indi xeyrini şərini orada eləyir. Seçicilərlə görüşürük. Onu deyənmərəm. Onun ofisi var Əhmədlidə yuxarıda. Ya ora qəbul günləri yazılıb. Yəni kim istəsə yəqin ki gələr deyər ki, bəs mən gəlmişəm. Azərbaycan çox xırda ölkədir. Və qanunların, mən deyərdim ki, çoxsunun işləmədiyi ölkədir. Qanunlar işləsəydi, valla, yəqin ki, biraz bundan yaxşı olardı.
ona görə seçilən. Heç kim inanmır axı. Mən deputat seçdim. Deputatın biri Cəbrayılov. Gördünüz nə elədi? Nə onu çıxartdı? Tuturlar sadə ona. Bəs ölkədə qanunların işləməsini kim nəzarət etməlidir? Bu kimin məsuliyyətidir? Dövlət. Dövlət hakimiyyət. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.